Regiona gələn istənilən silah regionda sülhə təhdiddir. Bak, biz İrana qarşı niyə, məsələn İranın vaxtı yardımlarına qarşı, İran üzərindən Ermənistana gələn yardımlara görə İrana təpki göstərirdik. Çünki istənilən o yardımlar, hərbi yardım, digər məsələlər regionda sülhü təhdid edir. Bak, bir gün Azərbaycanla Ermənistan sülh müqaviləsinə heç vaxt olmadığı qədər əslində yaxındılar. Və proses də göstərir ki, artıq Azərbaycan, Ermənistan heç bir vasitəçi olmadan bu sülh danışıqlarını davam elətdirməlidirlər. Heç bir vasitəçi olmadan. Bilirsiniz, o deyir, nəyi mamaçası çox olanda uşaq təs gəlir. Bir regionda o qədər mamaçaları çox alıb. Bir qörəyin deyir, iki aşbaz olanda qörək ya çox duzlu olur, ya çox qussuz olur. Bunu ona görə də, bəli, bilirsiniz, mən həməşə onun tərəfdarı olmuşam ki, biz bölgə həməşə Azərbaycanın təhliyində coğrafiyanı təhlil eləməliyik. Yəni, niyə bu coğrafiya bu qədər maraqlıdırlar, niyə burada təhsil dairələrini saxlamaq istəyirlər və əlinə də balta götürən Azərbaycan üstünə cumhur.